Məni izləyən hər bir soydaşıma Allahın salamı olsun. Uca millətim, əziz soydaşlarım, sizinlə həmsöhbət Təranə xanım Səfərsoydu. Tanıyanlar tanıyır məni zaten, tanımayanlar üçün özüm haqqında kiçik bir məlumat verim. 1988-ci il Milli Azadlıq Hərəkətinə qoşulan və fəal mübarizə aparan Milli Azadlıq Hərəkətinin üzvü olmuşam. Birinci Qarabağ müharibəsində könüllü iştirak etmişəm. Alov Partiyası Qadınlar Təşkilatının sədri olmuşam. Alov Partiyası hal-hazırda fəaliyyətini müvəqqəti olaraq dayandırıbdır. ADR Ali Məclisinin üzvüyəm. Azərbaycan Milli Müqavimət Hərəkətinin İdarə Heyətinin üzvüyəm. Şairə yazar olaraq Türkmən Yazarlar Birliyinin, Türk Dünyası Yazarlar Birliyinin üzvüyəm. Yəni, belə deyək də, özüm haqqında məlumat versəm, videomuz çox uzun çəkəcək, ona görə qısa bir arayış verdim. Əsas bugünkü mövzumuza keçirəm. Bugünkü video çıxışımın səbəbi 24 noyabrda hakimiyyət tərəfindən evinə basqın edilmiş qanunsuz şəkildə polislər tərəfindən mənə qarşı zorakılıq edilmiş, 3 saatdan artıq girov saxlanılmışam. Həyat yoldaşım Rıza bəy Səfərsoy şərlənərək, güya ki, bizim evimizdə hansısa silah olubdur. Mən polis idarəsində də demişəm, dəfələrlə öz çıxışlarımda da bildirmişəm, dəfələrlə efirdən də bildirmişəm, bizim evimizdə heç uşaq oyuncağı tapança belə olmayıbdır. Rıza bəy Səfərsoyun həbs edilməsi bilavəsdə hal-hazırki hakimiyyətin sifarişi ilə həyata keçirilibdir. Prezident aparatından, Daxili İşlər Nazirliyindən, Dövlət Təhlükəsizlik Xidmətindən bilmirəm göstəriş hansı qurumdan gəlibdir, dəqiq bunu bilmirəm. Ona görə də heç bir qurumun adını dəqiq söyləyə bilmərəm. Onu bilirəm ki, hal-hazırki İlham Əliyev ailə hakimiyyətinin buyruq qulları tərəfindən şərlənərək Rıza Səfərsoy 50 gündür ki, bugün həbsdədir. Dəyərli dostlar, Rıza Səfərsoyu silahla şərləyib həbs edənlərin o qədər düşüncəsi məhduddur ki, zaten Rıza Səfərsoyun çıxışları elə ağır artilleriyaydı da, dostlar, bilirsiniz. Rıza Səfərsoyun hər bir kəlməsi bu hakimiyyətin ürəyinə ox kimi batırdı. Ona görə də Rıza Səfərsoyu susturmaq üçün Rıza Səfərsoyu dəfələrlə təziklər göstərmişdilər, təqiblər etmişdilər, inzibati həbslər vermişdilər, cərmələr edilmişdi. Ancaq Rıza Səfərsoyu öz yolundan döndərə bilməmişdilər. Bəli, son olaraq 24 noyabr 2023-cü ildə İlham Əliyev ailə hakimiyyəti son oyununu oynadı, necə deyərlər. Rıza Səfərsoyun gözləmədiyimiz halda evinə basqın edildi. 25-30 nəfər polis geyimində olan, əslində isə onlara polis də demək olmaz, çünki polislər elə vətəndaşın evinə daxil olmur. Hüquqi sənədləri təqdim eləyirlər, evin axtarışı üçün məhkəmə qərarını təqdim eləyirlər, sonra evdə axtarış aparırlar. Əgər evdə hər hansısa bir nəyisə tapırlarsa, onu şahidlər iştirakı ilə, yəni o axtarışı həyata keçirirlər. Bütün bunların heç biri olmadan qanunsuz olaraq Rıza Səfərsoyu şərləyərək həbs ediblər. 50 gündür ki, Rıza Səfərsoyu ailəsi ilə telefon əlaqəsi saxlamağa, görüşməyə icazə vermirlər. Dəyərli dostlar, mən Rıza Səfərsoyun xanımı olaraq altını çizərək söyləyirəm ki, hakimiyyətin Rıza Səfərsoya qarşı bu aqressiv münasibəti sırf Rıza Səfərsoyun siyasi ictimai fəaliyyətinə görədir. İnternet kanallarından haqlı olaraq xalqın sözünü hakimiyyətə çatdıraraq hakimiyyəti tənqid etməsi ilə bağlıdır.
Bildiğiniz kimi Rıza Səfərsoy noyabr ayının 24-də həbs edilibdi. Ondan az bir müddət sonra İlham Əliyev ölkədə növbədən kənar prezident seçkilərini elan etdi. Bunun özü göstərir ki, İlham Əliyev növbəti seçki şousu keçirmək üçün siyasi ictimai fəalları, partiya sədrlərini, təşkilat rəhbərlərini, müstəqil jurnalistləri şərləyərək həbs etdirir. Bir növ öz düşüncəsi ilə onun yoluna çıxacaq insanları zərərsizləşdirməyə çalışır. Mən buradan bir daha səsləndirirəm. İlham Əliyev 50 gündür Rıza Səfərsoyu siyasi girovluqda saxlayırsan. Şüvalan istintak təcridxanasında 10 nəfərlik kamerada 20 nəfər saxlamaqla Rıza Səfərsoyu da o məhbuslar arasında saxlayırsan. Rıza Səfərsoy 15 yaşından Azərbaycanın yenidən müstəqil olması üçün meydanlarda olan bir vətən fədaisidir. Könüllü olaraq 16 yaşından Qarabağ bölgəsində döyüşmüş bir vətən övladıdır. Sonra ali təhsil alaraq, ali təhsilli zabit olaraq 16 il Azərbaycan ordusunda xidmət eləyib. Can sağlığını vətənə qurban edərək yarımcan, ikinci qrup hərbi əlil olmuş ehtiyatda olan zabitdir. İlham Əliyev, sən Rıza Səfərsoyu həbs etdirməklə, o şəraitsiz yerdə saxlamaqla həyatına son vermək istəyirsən. Sənin buyruq qulların Rıza Səfərsoyu şərləyərək özlərini sənə yaxşı göstərmək üçün, pagonlarında ulduzu artırmaq üçün, vəzifədə yüksəlmək üçün Rıza Səfərsoyun bugün həyatına son vermək istəyirsən. Sənin buyruq qulların Rıza Səfərsoyu şərləyərək özlərini sənə yaxşı göstərmək üçün, pagonlarında ulduzu artırmaq üçün, vəzifədə yüksəlmək üçün Rıza Səfərsoyun bugün həyatına qəsd edirlər. Buna görə məhz İlham Əliyev sən cavab deyirsən, sən cavab verəcəksən. Azərbaycan qanunları, məhkəmələri, hakimləri sənin sifarişinlə həyata keçirilsə də beynəlxalq məhkəmə qarşısında gecə-tezi cavab verəcəksən İlham Əliyev. Mən bugün 50 gündür həbsdə olan Rıza Səfərsoyun xanımı Təranə Səfərsoy olaraq İlham Əliyev sənə səslənirəm. Növbəti seçki şou həyata keçirmək üçün günahsız insanları şərləmə. Bütün siyasi məhbusları azad et. Sən hansı əsaslarla yenidən Azərbaycan xalqının prezidenti olmaq istəyirsən? Ailə hakimiyyətinləmi, rüşvətxor məmurlarınlamı, insanları şərləyərək həbs etməyinləmi? Yetər artıq, Rıza Səfərsoyun hüquqlarının müdafiə komitəsinin üzvü olan Tofiq Yaqublunu şərləyib həbs eləyirsən. Dünya şöhrətli alim Qubad İbadoğlunu şərləyib həbs eləyirsən. Adlarını bir-bir çəksəm bəlkə də hansınsa unudaram, kimlərsən məndən inciyər. O baxımdan ümumi deyəcəm. 258 nəfərə yaxın siyasi məhbus var hal-hazırda. Hər birinin təcili olaraq azad edilməsini tələb eləyirəm səndən, İlham Əliyev. Mən bəzi təşkilat rəhbərləri kimi, bəzi nə bilim siyasi fəallar kimi hansısa bir məhbusun adını çəkib başqa bir məhbusu unutmaq istəmirəm. Bugün haqqı pozulan bütün siyasi məhbus da, siyasi məhbus olmayan Azərbaycan vətəndaşı da mənim əzizimdir. Mənim üçün, mənim ailəm nə qədər əzizdirsə, onların hər biri mənim üçün əzizdir. Mən həftədə bir dəfə Şüvalan həbsxanasının qarşısına gedirəm, yoldaşıma sovqət vermək üçün. Mən orada anaların fəryadını eşidirəm. Orada necə insanların şərlənərək nahaq yerə həbs olunduqlarını eşidirəm. Həbsxana şəraitinin necə acınacaqlı olduğunu eşidirəm, İlham Əliyev. Əgər sən bunları bilmirsənsə, özün öz çıxışında bildirirsən ki, mənim hər şeydən xəbərim var. Əgər bunları sən bilmirsənsə, onda mən buradan bir daha səsləndirirəm. 10 nəfərlik kamerada 20 nəfər saxlanılır.
Hansısa bir kamerada saxlamaq üçün kravat haqqı alınır. Hansısa məhbusla görüşmək üçün məhbus yaxınlarından rüşvət alınır. Hansısa məhbus günahsız yerə şərlənərək həbsdə yatır. Əgər bütün bunları bilmirsənsə, mən deyirəm İlham Əliyev, bil. Və bir daha vicdanını qoy qarşıya fikirləş. Fikirləş ki, sənin hakimiyyətin dövründə Azərbaycan xalqının başına hansı bəlaları açmışsan. Tərtər faciəsini törətmişsən. Gəncə hadisələrini törətmişsən. Nardaran hadisələrini törətmişsən. İsmailli hadisələrini törətmişsən. Sabirabadda su üçün qalxan əhalini necə zorakılıqla sakitləşdirmişsən. Gədəbəydə Gədəbəydə təbiəti zəhərləyən Qızıl göl, suyunun axıdıldığı göyə, gölə görə öz etirazlarını bildirən Gədəbəyli sakinlərə, yaşlı analara qarşı sənin polislərin hansı zorakılığı göstərib İlham Əliyev? Bununla mı sən yenidən seçkiyə getmək istəyirsən? Bununla mı sən yenidən Azərbaycana 7 il müddətinə prezident olmaq istəyirsən? Xeyr İlham Əliyev, bununla prezident ola bilməzsən sən. Hətta saxta yolla seçilsən belə, bezdirdiyin, canlı boğazına yığdığın Azərbaycan xalqı bir gün üsyana qalxacaq və səni hakimiyyətdən devirəcək. Nə qədər ki gec deyil, nə qədər ki ölkədə inqilab olmayıbdır, xalq üsyana qalxmayıbdır, xalqı üsyana təhrik eləmə İlham Əliyev. Bəsdir, yetər artıq, ölkəni idarə eləyə bilmirsənsə istefa ver, get. Qazilər intihar eləyir, şəhid ailələri bezibdir. Sıravi vətəndaşlar yaşam mücadiləsi verir. Bir tikə çörəyi qazanmaq üçün hər cür əzab əziyyətə qatlaşırlar. Bütün bunlardan özünün də dediyi kimi xəbərin varsa, niyə ölçü götürmürsən İlham Əliyev? Niyə tərtər cinayətini törədənləri cəzalandırmırsan? Niyə 24 noyabrda qanunsuz şəkildə mənim evimə hücum edib, məni 3 saatdan artıq maşında girov götürüb əsir saxlayan Xəzər rayon polislərini cəzalandırmırsan İlham Əliyev? Mənim həmin günü təzqimin yüksəlməsi səbəbindən bugün gözlərimin görməsində problem yaranıbdır. Budur mu sənin vətənpərvər bir ailəyə verdiyin qiymət? Ermənilərə Qarabağ bölgəsində su paylayan Azərbaycan polisləri 24 noyabrda məni girov saxladıqları saat müddətində mənə bir içim suyu belə verməyiblər. Mənə imkan verməyiblər ki, evimə girim, təzyiqimi ölçüm, dərmanımı qəbul eləyim. Bu nə deməkdir İlham Əliyev? Azərbaycan polisləri erməni terrorçularına su verə bilir. Erməni terrorçularını əsir götürən Azərbaycan hökuməti erməni terrorçuları ilə internet vasitələri ilə görüş yarada bilir. Ancaq vətən uğrunda canını fəda verən ikinci qrup hərbi Əlil Rıza Səfərsoy öz ailəsi ilə görüşə bilmir, telefonla danışa bilmir. Anası oğlunun həsrətindən yataq xəstəsi olubdur. Bütün bu qanunsuz əməllərə görə bir gün İlham Əliyev cavab verəcəksən. O günü sənin polislərin də deyəcək ki, bizə tapşırığı yuxarıdan veriblər. Prezident aparatından veriblər, Daxilişlər Nazirliyindən veriblər, Respublika Prokurorluğundan veriblər, Ədliyyə Nazirliyindən veriblər. Onlar isə deyəcəkdir, biz əmrə tabiyyik, əmri İlham Əliyev veribdir. Hamısı günahı sənin üzərə atacaq İlham Əliyev. Nə qədər ki gec deyil, bütün siyasi məhbusları azadlığa bırax. Nə qədər ki gec deyil, bütün rüşvətxor məmurların
Sərvətini əlindən alıb xalqa payla. Bax, o zaman yenidən prezidentliyə namizədliyi verə bilərsən. Əks tədqirdə isə səni aldadan hakimiyyəti, buyruq qulları yenə də səni saxta yolla prezident seçəcəklər. Ancaq xalq səni istəmir İlham Əliyev. Mənim dediklərimdə yalan axtarırsansa əgər, fəxri libas ol ən xalqın içərisinə. Gör xalq sənin haqqında nələr deyir. Gör xalq sənin hakimiyyətindən necə narazıdır. Ətrafında olanlara inanma. Fəxri libas ol, düş xalqın içərisinə. Gör xalq səndən, sənin hakimiyyətindən nə qədər narazıdır. Nə qədər sənə hər gün bəddualar olunur. Sənə, ailənə, sənin hakimiyyətində olanlara nə qədər vətəndaşlar bəddualar eləyirlər. Nə qədər təhqirlər yağdırırlar, nə qədər söyüşlər yağdırırlar. Həbs olunmasınlar deyə efirə ekrana çıxmayan, qorxan cəmaat öz evində, öz həyətində pıçı-pıçı ilə gör sənə necə iğrət sözlər deyirlər İlham Əliyev. Bütün bunları eşitməyə hazırsansa, fəxri libas ol, düş xalqın içərisinə və özün öz qulaqlarından eşit bütün bu sözləri. Ondan sonra görüm, əgər sən yenidən prezident olmaq istəyəcəksənmi? Bir daha burdan xatırladıram. Bugün 50 gündür həbsdə olan Rza Səfərsoy, başda olmaqla bütün siyasi məhbusların hamısının dərhal azad edilməsini tələb edirəm. Və bütün təşkilat rəhbərlərinə və bütün ictimai fəallara səslənirəm. Siyasi məhbuslar arasında fərq qoymayın. İmkanı çatan, gücü çatan hər kəs bütün siyasi məhbuslara dəstək olsunlar. Paylaşanda onların hamısının şəkillərini paylaşsınlar. Xarici dövlətlərdə yaşayan soydaşlarıma müraciət edirəm. Yaşadığınız dövlətlərdə Azərbaycan səfirliyinin qarşısında plakatlar qaldıranda bütün siyasi məhbusların plakatlarını qaldırın. Və İlham Əliyev ailə hakimiyyətinin diktatorluğunu bütün dünyaya yayın. Bütün dünya görsün ki, İlham Əliyev öz vətəndaşlarına qarşı necə amansızdır, necə polis zorakılığı ilə hakimiyyətdə qalmağa çalışır. Dəyərli dostlar, bildiyiniz kimi söhbəti uzatmaq olar, ancaq video müraciətim hər kəsə çatsın deyə, hər yerdə paylaşılsın deyə söhbəti çox uzatmayacağım. Və bir daha deyirəm, əziz soydaşlarım, növbədən kənar seçki elan eləyən İlham Əliyevə səs verməyin. İlham Əliyevə səs vermək Azərbaycan xalqını qula, köləyə çevirmək deməkdir. İlham Əliyevə səs vermək Tərtər faciəsini qatillərinə azadlıqda gəzməsi deməkdir. İlham Əliyevə səs vermək qazilərin özünü yandırması deməkdir. İlham Əliyevə səs vermək, gəncəcik, fidan, jurnalist qızlarımızın həbsə atılması deməkdir. Sevinç Vaqif qızının, Nərgiz Absalamovanın, Abzas Medianın jurnalistlərinin, müstəqil jurnalistlərin, azad mətbuatın bağlanması deməkdir. İlham Əliyevə səs vermək, 5-3 mata, ac, yalavac, səfil həyatı yaşamaq deməkdir. Mən İlham Əliyevə bu növbədən kənar seçkidə səs vermirəm və hər kəsi də çağırıram ki, İlham Əliyevə səs verməsin. Əgər İlham Əliyev həqiqətən də Azərbaycanın prezidenti olmaq istəyirsə, qanunu yoluna seçilmək istəyirsə, onda siyasi məhbusları dərhal azad eləsin. Rüşvətxor məmurların əmlakını əlindən alıb xalqa qaytarsın. Qarabağdan didərgin düşən Qarabağlıları Qarabağa qaytarsın. Orada otellər, keçi ferması açmasın. Yetər artıq bu qədər xalqı aşağıladınız. Yetər artıq bu qədər Azərbaycan xalqını əzdiniz. Azərbaycan xalqının səbri nə qədər böyükdürsə, əmin ola bilərsiniz ki, Azərbaycan xalqının qəzəbi səbrindən böyük
köç olacaktı. Xalq ayağa qalxanda heç bir siyasi partiya rəhbəri, heç bir öndə gedən ziyalı, heç bir qəhrəman xalqın əlindən siz ala bilməyəcəkdi. O zaman hər kəs xalqın qəzəbinə düçar olacaqdı. Bax, o günün baş verməməsi üçün nə qədər ki gec deyil, bütün bu qanunsuzluqlara son qoymalısan İlham Əliyev. Bütün siyasi məhbusları azad eləməlisən. Azərbaycanı quru sərhədlərini açmalısan. Azərbaycanın səhiyyəsində, təhsilində baş verən rüşvətxorluqları yığışdırmalısan. Azərbaycanı qanunu dövlətə çevirirsə, qanunu yoluna seçilmək istəyirsə, onda siyasi məhbusları dərhal azad eləsin. Rüşvətxor məmurların əmlakını əlindən alıb xalqa qaytarsın. Qarabağdan didərgin düşən Qarabağlıları Qarabağa qaytarsın. Orada otellər, keçi ferması açmasın. Yetər artıq bu qədər xalqı aşağıladınız. Yetər artıq bu qədər Azərbaycan xalqını əzdiniz. Azərbaycan xalqının səbri nə qədər böyükdürsə, əmin ola bilərsiniz ki, Azərbaycan xalqının qəzəbi səbrindən böyük olacaqdır. Xalq ayağa qalxanda heç bir siyasi partiya rəhbəri, heç bir öndə gedən ziyalı, heç bir qəhrəman xalqın əlindən sizi ala bilməyəcəkdir. O zaman hər kəs xalqın qəzəbinə düçar olacaqdır. Bax, o günün baş verməməsi üçün nə qədər ki gec deyil, bütün bu qanunsuzluqlara son qoymalısan İlham Əliyev. Bütün siyasi məhbusları azad eləməlisən. Azərbaycanı quru sərhədlərini açmalısan. Azərbaycanın səhiyyəsində, təhsilində baş verən rüşvətxorluqları yığışdırmalısan. Azərbaycanı qanunu dövlətə çevirməlisən. Əgər bütün bunları edə bilmirsənsə, xalqın tələbini təmin edə bilmirsənsə, o zaman vaxtı ikən nə qədər ki vaxtın var, istefa ver, hakimiyyəti xalqa təhvil ver. Əgər bir gün xalq ayağa qalxıb, hakimiyyəti səndən zorla alsa, o zaman heç bir yerə qaça bilməyəcəksən. Dünyanın hansı ölkəsinə gedirsən, get, Azərbaycan xalqı səni tapacaq və cəzalandıracaq. Tarixlər boyu diktatorların aqibəti necə olubsa, İlham Əliyev, sənin və ailənin də aqibəti elə olacaqdır. Səddam Hüseyni gözünü önünə gətir, Qəddafini gözünü önünə gətir, Çarşevskini gözünü önünə gətir. Onların taleyi də sənin taleyin olmasını istəmirsənsə, o zaman Azərbaycan xalqının yanında durmalısan. Azərbaycan xalqından etdiyin bütün günahlara görə üzr istəməlisən. Bəlkə o zaman xalq səni bağışlaya. Bəlkə o zaman xalqın qəzəbinə tuş gəlməyəsən. Ancaq qanun qarşısında mütləq cavab verəcəksən. Dəyərli dostlar, deyəcəklərim bu qədər. Növbəti videolarda görüşmək ümidi ilə. Salamat qalın, mübarizəyə davam.